a = 3-cü dərəcədən kök altda 6 - 1 olduqda verilən ifadənin qiymətini hesablayın. İlk öncə 3-cü dərəcədən kök altda 6-nı buradan a ilə əvəz edək a/1 olar və verilən ifadəni də qruplaşdırmaq qruplaşdıraraq vuruqlarına ayırıq. a^3 + 1 = 3a^2 + 3a şəklində yazıram. Verilən e, ifadəni qruplaşdıraraqsa vuruqlara ayıracağam. a^1 a^3-in açılışını yazaq. a^2-a+1 müxtəsr vurma düsturudur. İkinci ifadədə isə 3a-nı ortaq vuruq olaraq çıxartsaq alacağıq a^1. bərabərdir. a^1 hər iki ifadəmizdə ortaqdır. Ortaq vuruq olaraq mötərizə xaricinə çıxarsaq a kvadratı - a + 1 + 3a alarıq. Və a + 1 sin 1 vurulsun a kvadratı + 2a + 1 ifadəsini alarıq. Buradan da a + 1 sin 1 vurulsun digər ikinci mötərizə bizə yenə müxtəsər vurma düsturu verir və cəmin kvadratını verir. Deməli a + 1-in mötərizə kvadratını yazarıq, çünki burada birinci və ikincinin kvadratları 1-i istənilən vaxt həm 1-in kvadratı, həm də 1-in kubu kimi baxa bilərik. Həmçinin e, burada 1-inci ilə 2-incinin 2 iki misli də var. Deməli verilən ifadə a/1-in mötərizə kubu olacaqdır. Və a/1-i biz 3-cü dərəcədən kök altında 6 ilə əvəz etmişdik. Deməli 3-cü dərəcədən kök altında altı 6 yazaq və bunu kuba yüksəldək. Bu bizə sadəcə 6-nı verər. Deməli doğru cavab 6 olacaqdır.